kilometr qəsəbəsində oğurluq hadisəsi olub. Evə daxil olan oğrular 20 min manatlıq qızıl ziynət əşyalarını götürüblər. Hadisə İsmail Məmmədov 17 mənzil 4 ünvanında qeydə alınıb. Ev sahibi Natiq Abdiyev ailə üzvləri ilə birgə toyda olan zaman naməlum şəxs və ya şəxslər içəriyə pəncərədən daxil olaraq küllü miqdarda qızıl ziynət əşyalarını oğurlayıblar. Abdiyevə 20 min manat dəyərində ziyan dəyib. 6-da biz toya getmişik ailəvi olaraq. Toydan qaydanırken gördük pəncərə qırıqdır. Biz baxdıq ora ki, hər şey stenkalan qapılarda da açıqdır. Evi yarıblar. Nizami rayon 24-cü polis bölməsinin əməkdaşları hadisə yerində lazım ekspertizalar aparıblar və barmaq izləri götürüblər. Hadisəni törətmiş şəxslərin yaxalanması istiqamətində axtarışlar davam etdirilir.